Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmir Yol Poliklinikasına yaxın 3 sot torpaq sahəsində 2 mərtəbə, 4 otaqdan ibarət həyət evi çıxıb satışa. Həyətin bir hissəsi tam daşla üzlənib, bir hissəsi bağ sahəsidir. Evin fasadı kabançıq daşlarla üzlənib. Evin ilkin qiyməti təyin olunub 190 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura dəhlizidir. Dəhliz, mətbəx, sanitar qovşaq istifoldur. Bura qonaq otağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura mətbəxidir. Sanitar qovşağıdır. Bura kombi quraşdırmaq üçün yerdir burada. Kombi aparatı bu hissədə quraşdırılacaq. Qalxaq ikinci mərtəbəyə. Əgər sizin də saçlı əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. İkinci mərtəbədə 3 yataq otağı var. Yataq otağının biri. İkinci yataq otağı. İri yataq otaqları var. Bura üçüncü yataq otağıdır. Bu yataq otağından balkona çıxışı var. Sanitar qovşağına baxaq. Tam təmirlidir, asma tavandır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.